Sana iki tane kağıt vereceğim. Kağıtlardan bir tanesinde sırası karışık sayılar var. Bu sayıları üstteki kağıda düzgün şekilde sıralarsan hazine senin olur. Murat kağıda baktı ve sayıların ikişer ikişer arttığını fark etti. Murat ikişer ikişer saymayı biliyordu. Hemen sayıları yerlerine yerleştirdi.
ekmek saymaları yaxşı öyrənmişsiniz. Çox sağ olun. Uşaqlar, kartanın üzərində nə görürsünüz? Kızımda bir silindir neçə yüzü var? Bəs 7 silindir. Cəlil. 14. Bəli, bəs 9 silindir. Əl qaldırın. Əla, əla. Bəs 4 silindir. 4, buyur. Əla. Bu nədir? Bilirsiniz də. Kub. Kubun neçə yüzü var? 6. Oradan deməkdə. Bir kubun 6 yüzü var. 3 kubun neçə yüzü var? Əla. Bəs 4 kubun neçə yüzü var? Tələsinin də. Yaxşı, 1 kubun 8 təpəsi var. Bəs 2 kubun neçə təpəsi var? Nurayın, dur. 16 çaşmaq oğlum, yaxşı. Uşaqlar, bax bu konusu da, eləmi bilirsiniz də, bunun neçə təpəsi var? Bəs 20 konusu neçə təpəsi var? 20. Ay, sağ ol. Bu nədir? Bunun neçə tili var? 12. Yerdən yox, oğlum. Ay, bəniz neçə tili var? Bəs iki düzbucaqlı prizmanın neçə tili var? Dənyarı var? 24. Ay, sağ olun. Bəs bunun neçə təpəsi var? 8. Ay, sağ olun. Bəs iki dənə olsaydı, neçə dənə olub təpəsi olardı? 16. Bax, ay, sağ olun. 8, 8, 16. Uşaqlar, bu hansı həndəsi üçün bura bənziyir? De görüm, Leyla. Kürəyə. Kürəyə. Uşaqlar, kürənin sıfır tili, sıfır təpəsi var. Bilirsiniz də, yanı yoxdur. Ay, sağ olun. Biz musiqidən də uşaqlar, bax, əksər mahnıları öyrənmişik ki, onların sözlərinin, yəni ki, yazarını, bəstəkarını. Amma elə mahnılar var ki, onların müəllifi yoxdur. Bəs bunlar necə mahnılar adlanır? Xavər, dur. Xalq mahnıları. Uşaqlar, bax, bizim çox gözəl xalq mahnılarımız var. Sarı gəlin, küçələrə su səpmişəm və s. Bəs biz hansını öyrənmişik? Dur, Zəhra. Çalın. Oxuyaq mı onu? Gəlin görüm. Yavaş-yavaş oxuyaq. Mehriban, mehriban, kız oyna, çal oyna. Yaxşı olan yaşan kız, çal oyna. Gözəl olan gözəl kız, çal oyna. Mehriban, mehriban, kız oyna, çal oyna. Yaxşı olan yaşan kız, çal oyna. Gözəl olan gözəl kız, çal oyna. Öyləşin, çox sağ olun uşaqlar. Uşaqlar, bu kürə sizi nəyi xatırlattı? Nəyi xatırlattı? Dur görüm, Əmir ola. Sonra, dur kızım. Qulobusu. Uşaqlar, qulobusu nədir? Nədir qulobusu? Kim desin? O qrupdan. Səma, nədir qulobusu? Mən çox rəz bilirəm. Hə? Bilirsən kızım, hə? Buyur, nədir? Biraz yaxşı, azadım, dur. Yerin kiçilmiş formasına qulobus dedi. Bəli, uşaqlar, siz bilirsiniz ki, yer öz ətrafında nə idi? Bəs nə baş verir onda? Dur, Zərifə. Gecə gündür. Bəs günəş ətrafında fırlananda, İbrahim oğlu. Təsirlər. Bəli, uşaqlar, təkcə biz bilirik ki, yer də planetdə. Günəş ətrafında sonra başqa nələr fırlanır, yerdən əlavə digər? Buyur. Bəli, planetlər. Çox sağ olun, uşaqlar. Bax, uşaqlar, biz sonuncu dərslərimizdə, deməli, bu həndəsi fiqurların üzvlərini, timlərini hesablayarkən, ardıcıl toplama əməlindən istifadə etdik. Bir də onu vurgulayın. Bax, bunları buraya alınmışam. Bunlar necə fiqurlardır? Müsləri. İsmailova necə fiqurlardır? Müsləri. Bunun həndəsi fiqurdan fərqi nədir ki? Emil, dur. Həndəsi fiqurlara əlimizi ala bilirik. Çox sağ ol. Başqası olur, o bilsən, bəlkə sən söylə. Müsləri fiqurları deyirsən, müştəri fiqurları sənimizə ala bilmirik. Onların həcmi yoxdur. Yoxdur. Ay, sağ olun. Çox sağ olun. Yəni, demişsən ki, sonuncu dərslərimizdə uşaqlar, biz ardıcıl toplama əməlindən istifadə edib. Qulaq asın. Ardıcıl toplama əməlindən istifadə edib. Yəni, bu həndəsi fiqurların üzvlərini, dillərinin sayını hesabladıq. Düzdür uşaqlar. İndi bura baxın, diqqətiniz bura olsun uşaqlar. Baxın, baxın eyni toplananların cəmi. Sonra ədədin iki qatı, dəfə çox, ədədin misli, hasil, bunlar hamısı uşaqlar bir arada dörd hesab əməlindən biri olan vurmada cəmlənir. Bax, indi gəlin uşaqlar, gəlsin. Nur Məmmədova gəl. Gəlin, tacları olan gəlsin. Gəlin, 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 bura yaxşı balandı, gəlin bura. Ay, sağ olun. İndi gəldim, gəldirim sizi. Altı haradadır? Altı, gəldirəm, altı. Sən buradan çəkib, vur, üç, aha. İndi buraya baxın. Uşaqlar, diqqət edin, bu boşqablara baxın. Baxın, uşaqlar, mən burada 6 boşqab qoymuşam.
Görürsün sayıyor da birer birer sayın. Bir, iki, üç, dört, beş, altı. Bakın, bak Nurmen nerede var? Bak burada. Birinci altı demeli grupun. Yani birinci grup grupun sayını ifade eder. Gördünüz mü? Altı tane orada boşluk var. Bu altı. Ay sağ ol. Bu da vurma işaretidir. Havada yazın. Havada ineyin. Havada. Ay sağ ol. He. Bak bu vuruksa demeli bir gruptaki. Bak niye bunu ben halerin eline veririm? Çünkü tut elinde. Bir gruptaki eşyaların, meyvelerin, varlıkların sayını ifade edir ona göre. Beraberdir 18. Yani biz uşaklar. Bunlar 6 tane 3'ü toplaya da bilerdik ama biz bugün vurmadan danıştık. Ben size dedim ki bunlar hamısı bir arada vurmada cemlenir. Demeli dersimizin adı nerede uşaklar? Vurma emeli. Ay sağ ol. Ben bunu şimdi böyle bakalım. Riyazi şekilde çok sağ ol kızım yoruldaştık o boyut. Riyazi şekilde ifade ederken yani biz şimdi bundan sonra vurmadan çok danışacağız. Nece diyecek? 6 vur 3 beraberdir 18. 6 ile 3'ün hasili beraber de 18. 6'ın 3 misli 18 eder. Yani biz bu şekilde onları ifade edecek. Başa düştünüz uşaklar. Yani biri var ardıcıl. Biz 6 mesela 3 bak mesela burada yazın bakın. 6 tane 3'ü 1 2 3 4 5 6. Bak uşaklar ne ettim? Boş kaptaki almaların sayını birer birer ne ettim? Topladık. Ama vurmada bundan sonra biz hem sürekli test hesaplamak için grupların sayını. Neçe grupumuz var idi uşaklar? Ay sağ ol. Bir grupta neçe alma var idi? Ay sağ ol. Ay sağ ol. Şimdi gelin üç üç adımlara. 3, 6, 9, 12, 15. Ay sağ ol. Demeli 6 vur 3 neçeydi? 18. Çok sağ olun. Şimdi esas ya bu. Buna bakın. Bak burada bir kaydanı yazmışım. Grupların yerini değiştiğinde hasil değişmiyor. Şimdi ağalı kızım. Gel yerini değiş bana. Sen gel buraya. Sen yok ağalı. Sen yok. Bak böyle. Ay sağ ol. Bak şöyle. Gruplar yerini değişti. Hasil değişti mi? Değişti mi? Hayır. Şimdi bak fidan durdu. Başka uşağı gelmedi ki. Başka adet koy. Rakam koymadım ki buraya. Demeli değil. Grupların yerini değişende değil. Grupların yerini değişende hasil değişmedi. Çok sağ olun. Eyleşin ağalı bağlarım. Şimdi kulağısın uşağı. Dersinizin adına dikkat edin. Biz biliriz ki bitkimiz insanlar birbiriyle ünsiyet kurur. Ünsiyet kurarken cümlelerden istifade ederiz. Düzdür uşaklar. Cümleler nelerden ibaret olur? Asaf'ta. Sözler. Uşaklar bilirsiniz ki sözler ad, elamet, hareket, say bildirir. Düzdür. Bana bakın Murat ağabey. Bana bakın Aysel. Şimdi ben cümleler diyeceğim. Siz müeyyen edin ki serin sözü. Bu cümlede ne bildirir? Mesela. Diyelim ki, uşaklar zahmet olmasa halçanı yere serin sözü. Diyelim akşam üstü hava bile serin oldu. Rauf. Hava serin oldu. Yok, serin oldu. Kızım sen söyle. Elamet. Şimdi dersimize bakın. Diyelim ki uşaklar, bugün biz vurma hakkında konuştuk. Vurma sözü ne bildirir? Dur ağalım. Ha, bir de derim ki yoldaşın sefer hareket ederken, yoldaşın, kardeşin, yani senin küçüğü sefer hareket ederken onu vurma. Başa sal. Bes burada ne bildirir? Ay sağ. Bir de derim uşaklar zemzem kuyusu çok derin kuyu değil. Derin sözü ne bildirir? Haber? Yok. Dur Zehra. Elamet. Bir de derim ki zehmet olmasa uşaklar ağaçtaki almaları der. Melikli. Melikli. Ay sağ. Bir de